Salam, çox hörmətli və dəyərli VIP Maşdağı izləyicilərimiz. Bugün sizlərə Maşdağı qəsəbəsində Savalan massivində David Marketin yaxınlığında 2 sotun içində belə bir kupçalı evlə tanış edirəm. Evimiz deməli yerdən kürsülü, tam təmirlidir. Bütün kommunallar daimidir. Gördüyünüz kimi evimizin təmiri söz ola bilməz. Deməli evin buradan deməli alt hissəsi gördüyünüz kimi podvallandır. Adam boyu rahat, yəni gəzmək olur podvalında. Buradan isə evin həm arxasına, həm yan tərəfinə keçmək mümkündür. Keçək isə indi evin otaqlarını sizə göstərirəm. Evimiz yerdən kürsülüdür. Bu da evimizin koridor hissəsidir. Sol tərəfdə yerləşir. Gördüyünüz kimi belə bir geniş qonaq otağı, şəbəkə stil pəncərə ilə təbii ki. İsti sistemin kombidir, xəttləri çəkilib. Görürsünüz, sağ tərəfdə belə mətbəx, pol hissəsi laminatdandır. Bütün otaqlar. Bura belə bir geniş yataq otağıdır. Bura isə digər yataq otağıdır. Yəni otaqların ölçüsü söz ola bilməz. Çox belə böyük otaqlardır hamısı. Qoşa daşlandır, qeyd edib. Bura isə evimizin sanuzelidir. Aksesuarlar yoxdur. O da ev sahibi tərəfindən inşallah quraşdırılacaq. Evimizin deməli yerləşmə yeri Savalan massivindədir. Yola çox yaxındır. Yəni məktəbin yaxınlığındadır. Sənədi gördüyünüz bax bu evimizin sənədi paket kupçadır. Həm evin, həm torpağın çıxarışıdır. Qiyməti isə 75 min manat deyilir. Yəni real alıcıya sahibi tərəfindən endirim olacaq. Bu və digər evlərlə tanış olmaq istəsəniz səhifəmizi keçirib baxa bilərsiniz. Bizi izləməyi unutmayın. Sağ olun.